Sağ ikən bəziləri onu şarlatan, bəziləri isə dahi adlandırırdı. Onu iki kəşfi ölümsüzləşdirirdi. O, insan yuxusunun sirlərini aşkar etdi və insan şuuraltının açarını tapdı. Zigmund Freudun sitatları isə insanları kitab kimi oxumağımıza kömək edəcək. Şəxsiyyətinizin sahəsi sizi özünüzdən çıxaran problemin həcmi ilə ölçülür. Depressiyaya düşmədən və öz güvəninizin olmadığını düşünmədən öncə axmaqlarla əhatə olunmadığınızdan əmin olun. İnsanı xoşbəxt etmək dünyanın yaradılış planına daxil deyildi. Həyatın mənası və dəyəri haqqında düşündüyü an insanı dəli adlandırmaq olar. Daş əvəzinə söyüş atan ilk insan sivilizasiyanın banisi olmuşdur. Mükəmməl, əbədi və nifrətdən təmizlənmiş sevgi yalnız aludəçi və narkotik arasında mövcuddur. İnsan xaricən nə qədər qüsursuzdursa, daxilən o qədər şeytanlarla doludur. Tənqid olunduğum zaman özümü müdafiə edə bilərəm, tərif aldığım zaman isə mən gücsüzəm. Heç vaxt aşiq ikən olduğumuz qədər aciz, eşqimizi itirdiyimiz zaman olduğumuz qədər ümidsiz olmuruq. Axmaqlığın ilk əlaməti utancın yoxluğudur.